Bura Zafır prospekti. Dəfələrlə də gəlirəm mən, burada baxırıq, keçirik. Özümüz də bir məcburi köçkün kimi, bir İsmail Fəyal kimi də mənim üçün çox maraqlıdır ki, buradan gəlirik bizim ailələrimiz deyə, bu ətrafda yerləşən, burada gördüyünüz, burada binaların qarşısında ailələr gəlirlər, bax burada istirahat edirlər. Dəfələrlə də burada xahiş etmişik, görürük ki, o xahişə heç baxan da yoxdur. Bak, gördüyünüz bu gözəl park, gözəl yaşıllıq. Bu yaşıllığın içində bu insanlar görürsünüz burada, bax, ailələr gəlirlər, bax, fikir verir, uşaqları gəzirlər burada. Bu, deməli, Əlişir Nəvai, cənab prezidentin, Özbəkistanın keçmiş prezidentinə bir yerdə açdığı, bax, bu parkın. Bak, görürsünüz, bax, burada ailələr görürsünüz necə. Siz bir dənə burada problemlərə bir dənə baxın, bax, yaşıllıq hamısı öz yerində. Parkın bütün təmiri yüksək səviyyədə. Bax, bir dənə burada tullantı qabı, bir dənə buradadır. Deməli, bu boyda parkda. Bir dənəsi də, bax, buradadır. İki dənə. Burada girişidir. Deməli, Bakının Nəqliyyat Agentliyi də, bax, görürsünüz, nə gözəl şərait yaradır. Bax, burada bax, belə bir işarələr qoyublar, sağ olsunlar. Bu da... Yenə də deyirəm, bura yerləşir Bakı şəhərin Nərmanov rayonu, Nəcəf Nərmanov küçəsində yerləşən Əlişir Nəvai adına park. Deməli, burada fikir verin, bir dənə skam, yəni ki, oturacaq yox. Deməli, maraqlandığım, mənə bildirdilər ki, 6 ay bundan qabaq, 7 ay bundan qabaq olubdur. Bak, biri bak, burada var idi. Sonra biri bak, deyə bak, bu istiqamətdə var idi. Sonra deyə bak, o istiqamətlərdə, biri o istiqamətdə var idi. Bu da... Gördüyünüz kimi parkdır, bax, Əlişir Nəvainin abidəsi. Yəni, tanı, burada uşaqlar əylənirlər, burada valideynləri. O, bir dənə skamika yoxdur, o fikir verin. İnsanlar ayaq üstə durublar, bax, burada, gözləyin. Deməli, deyəcəklər ki, bu bayram yenə keçdi parkdan. Gəlirik, ayaq üstə dururuq burada, bir gözəl şəraitdə, bax, yaşıllıqda. Bir oturmağa yer yox, bir uşaqlarımızı gətirib gəzdirəndə biz valideynlərin oturacaq yerləri yoxdur. Bax, baxın, buradan müraciət edirəm Nərmanov rayonun icra hakimiyyətinə və bələdiyyə. Xahiş edirik, qardaşlar, burada olan bu skamekalar deyə, bax, bu ərazidə olanı gətirin, qoyun, yaydır. İnsanlar gəlsin, bu parkda dövlətimiz var olsun, bax, bu şəraiti yaradıbdır. Gəlsinlər, bax, burada bu balaların, balaca körpələrimizi... Gəzirəndə bir otursunlar da fikir verin, hamısı ayaq üstə gəzirlər burada. Bir dənə skamika yoxdur, nə qədər demək olar. Sonra deyəcəklər ki, bayram kimdir?